Ne vaxt evlənirsən? Anan gözləyir o şad xəbəri. Papa gül gözləyir. Qovdan. Sənin toyun bilsən necə olacaq? Bir qırğın olacaq. Sən bay, bay bay. Daha kimlər gələcək? Aparıcı da sən olacaq. Nəfəs gələcək. Sonra vəfa gələcək. Çox istədiyim müğənnilərdir. Sonra bahar gələcək. Təranə xanım. O ne deyirsən? Respublikanın gözəl sənətkarları var. Elə təbii ki Musa müəllim, Təranə xanım olacaq. Yəni məni istəyənləri mənə gözü götürənlər orada olacaq. Özlə görüm nəsər iştirak eləyəcəklər. Özlə bizim ustadlar da var orada, sənətkarlar var. Xalq artistləri, əməkdar artistləri. Nəfəsi bir tıqqıca o birisindən çox istəyirsən, o birisi müğənnilərdən. Beşlik var ha. Biz dostuq axı. Hər an bir işi var da. Gəlin nəfəsi al, çıxsın geçsin, məsələ həll olunsun. Ay, nəfəsi alan alıb şey, mən... Ha, haradadır, bu suvaydı. Ki? Nəfəs. Yox, deyirəm, nəfəsi alan alıb da, mənim nəfəsi... Mənim yaşım ondan azdır axı. Onu alıb alınıb, satan da satıb var. Yox, mən təzdən deyirəm, mən nəfəsi nəyə alım ki? Nətər, evlənin, da toy olsun. Yaxşı, sən alınlar. Nəslin kökün içində hamı mənim... Niyə? Hörməti var, izzəti var. Başa düşəmədim. Müğənni almaram. Ba, başa düşəmədim. Müğənni, nətər müğənni almaram? Sən nə danışırsan? Müğənni almıram, qardaş. Sən danışma, heç olmasa. Yox, nəfəsim niyə alın? Mən nəfəs dostumdur. Dənə dostumdur. Yenə də bax, qızışdırırsan. Deyir, müğənni alaram. Bax, məni danışırsan, nəfəsi... Tənər xanım, bir də cavabını verəm. Mən nəfəsi nətər alım? Deyirəm, nəfəsi alan alıb, toy olub. Mən o təzdən alıb. Əslində, Pünhan başa sala bilmədi. Pünhan gözəl oxuyur. Yəni, fikrimi çatdıra bilmərəm. Bu, Təranə xanım desin mənim. Pünhan gözəl oxuyur, gözəl sənəti var. Özdə Pünhan bilir ki, mən Pünhanı çox istəyirəm. Hər tərəfdə də, hər yerdə də mən sənin tərəfini saxlayıram. Məclisdə də bir yerdə olur. Məclislərdə də tərəfini saxlayıram, onun düzdür. Bilir də, dəfələrlə olur. Nəfəsin iki uşağı var. Belə demək olmaz, müğənnini almaram söhbəti olmaz. O söz deyil. Niyə görə? Demək olar ki, nəfəs mənim dostumdur. Deyirəm, deyirəm mənim dostumdur nəfəs. Bu da deyir, al onu. Cəmat dövbəyə bir müğənni qızları alsın. Nəfəs sənə gedər, nəfəs subaydı bu dəqiqə. Allah taleyini, bəxtini xoşbəxt eləsin.